Qoç, bu gün yeni əlaqələrlə yadda qalacaq. Odur ki, risk etməyə dəyməz. Bütün vaxtınızı ailənizə yönəldin. Yaxınlarınıza güzəştə getməyi bacarsa, sizə qarşı rəğbət daha da artacaq. Ulduzlar uzaq yola çıxmamağınızı məsləhət görür. Buğa, sizin üçün həftənin ən gərgin iş günüdür. Bu səbəbdən də səbirli və məsuliyyətli olmağınız vacibdir. Yorulsaz, axşama yaxın qonaq gedin. Yeni tanışlarla ünsiyyətdə diqqətli olun. Əkizlər, günü ciddi iş rejimində keçirə bilərsiniz. Vaxt tapıb ailə məsələlərini də həll edin. Özünüzü çox yormamağa çalışın. Gəzinti, dostlarla görüşə vaxt ayırın. Xərçəng, son vaxtların ən uğurlu günlərindən birini yaşayacaqsınız. Özünüzdə təmkin tapıb emosiyalara uymayın. Günün ikinci yarısı işlərinizdə irəliləyişlər olmalıdır. Ciddi perspektivlər haqqında düşünməyə dəyər. Yaxın gələcəyiniz indiki seçiminizdən asılıdır. Odur ki, seçiminizdə diqqətli olun. Şir, bugünlərdə yaxşı olar ki, başınızı aşağı salıb gündəlik qayğılarınızla məşğul olasınız. İqlimin dəyişkənliyi səhətinizə təsir edə bilər. Yeni əlaqə və sövdələşmələr üçün uğurlu gündür. Vaxtınızı daha çox ailənizlə keçirməyə çalışın. Qız, istənilən məsələnin həllində özünüz yaxından iştirak etməli olacaqsınız. Bir neçə işin dalınca qaçmaq sizi yora bilər. Səhətinizə fikir verin. Axşama doğru gərgin anlar yaşaya bilərsiniz. Yaşayacağınız gərginlik sizi qorxutmasın, çünki sonda sizi şad xəbər gözləyəcək. Tərəzi, sizin üçün həftənin ən gərgin iş günüdür. Hər bir işə məsuliyyətlə yanaşmağınız vacibdir. Uzaq səfərə çıxmaq sizə faydalı olacaq. Bugünlərdə borc vermək və ya borc almaq məsləhət deyil. Əqrəb, qarşılıqlı münasibətlərdə bəxtiniz gətirsə də işlə bağlı müəyyən xoşagəlməz hadisələr baş verəcək. Qərar verərkən reallığı unutmayın. Bugün çoxdandır eşitmək istədiyiniz xəbəri axır ki eşidəcəksiniz. Axşam çağı yaxınlarınızla vaxt keçirsəniz, əhvalınıza xoş təsir bağışlayacaq. Oxatan, günün ilk yarısında məişət problemləri ön plana çıxacaq. Xırda məsələlər ilk baxışdan mənasız görünə bilər, lakin sonradan vəziyyətin ciddiyyətini anlayacaqsınız. Fəal olmağa çalışın, enerjiniz çox yüksəkdir. Problemlərin həllində orijinal fikirləriniz sizin çıxış yolunuz olacaq. Oğlaq, dostlarla səmimi olun, problemlərin həllinə yaradıcı yanaşın. Günün ikinci yarısında şəxsi münasibətlərinizdəki problemləri yoluna qoymağa başlayın. Sevginin, xoş münasibətin, hisslərin dəyərini bilin. Kobudluq, qabalıq edərək qəlb sındırmasanız, uğurlarınız daha çox olar. Dolça, bugün işlərinizdə qəti qərar verərək mümkün qədər effektiv yol tutduğunuza əmin olun. Mübahisələrdən uzaq durun. Uzun müddətdir görmədiyiniz insanla rastlaşa bilərsiniz. Alış-veriş üçün əlverişli gündür. Balıqlar, uzun müddətdən bəri hazırladığınız planın mükəmməl effektini nəhayət görəcəksiniz. Problemləriniz də rahat həllini tapacaq, amma ideyalarınızı reallaşdırmaq üçün etibar etdiyiniz insanların köməyinə ehtiyacınız var.